Mətbuat Şurası kütləvi informasiya vasitələrinin təmsilçilərinə, o cümlədən hüquq mühafizə orqanlarının nümayəndələrinə müraciət edib. Müraciətdə bildirilir ki, Mətbuat Şurası icazəli və ya icazəsiz xarakter daşımasından asılı olmayaraq, bütün küçə aksiyalarında jurnalistlərin peşə vəzifələrini yerinə yetirmələrinin monitoringini aparmaqdadır. Milli Şuranın 19 oktyabr 2019-cu il tarixə təyin etdiyi mitingdə də bu iş həyata keçiriləcək. Ərazidə Azərbaycan Mətbuat Şurasının və Daxili İşlər Nazirliyinin nümayəndələrindən ibarət birgə monitoring qrupu fəaliyyət göstərəcək jurnalistlər hər hansı çətinliklə üzləşəcəkləri halda qrupun üzvlərinə məlumat verə bilərlər. Azərbaycan Mətbuat Şurası eyni zamanda mitingi işıqlandıracaq jurnalistlərə üzərində pres yazılmış gödəkçələrdə olmağı tövsiyə edir. Bu, hər hansı çətinliyin yaranacağı hallarda onların hüquqlarının müdafiəsinin təşkili üçün vacibdir. Lakin buna baxmayaraq, jurnalistlərə təzyiqlər olunub. Bəzi jurnalistlər polis tərəfindən saxlandıqdan sonra sərbəst buraxılıb. Mətbuat Şurası jurnalistlərə tövsiyə edib ki, özlərini miting iştirakçısı kimi aparmasınlar, sırf peşə fəaliyyətlərini yerinə yetirsinlər.